Adınızı bilmirəm, adlarını. Aynur Hüseynov. Aynur Hüseynova. Aynur xanım, deməli bu kişilərlə bağlı siz sosial şəbəkələrdə də deyəsən nəsə məlumat yaymısınız? Yoxsa ümumiyyətlə... Yox, sosial şəbəkələr. Əvvəl baş verənin danışın ki, bax... Birinci dedi ki, kesib doğrayırsan, ilan saxlayanları satırsan. Kim dedi? Nərmin xanım. Nərmin Ramazanov. Kim ki onlar? Göz Akatarla doğru itlər saxlayırlar. İç pişik saxlayır onlardan. O sonra o... Dedi kesib doğrayırsan. Onu sonra subut edə bilmədilər. Polisiyə verdim onları. Subut edə bilmədilər. İndi də bu deyir ki, yandırırsan. Kim deyil? Deyil Fəridə. Kimdir ki o? Heyvansevər deyil. Instagramda paylaşıb pul yığırlar onlar. Fəridənin yetimləri. Siz özünüz, yəni bu pişiklərin ümumiyyətlə, nə vaxtdan pişik saxlayırsınız? Mən haradasa 10 ildən çoxdur pişik saxlayıram. Nə qədər pişiyiniz var? Birinci çox idi. Polis gəldi, dedi ki, olmaz saxlama. Çoxsa çıxdı, getdi, bıraxdım bayrağı. Qaldı 10 dənə. Əvvəl nə qədər pişiyiniz var idi? Əvvəl çox idi, 200-dən çox pişiyim var idi. Nə üçün saxlayırsınız onları? Hələ belə. Biri var idi, boynuyanan deyir, onu süd yandırmışsınız, boynunu kəsmişsiniz. Onu çöldən götürmüşəm. Malcı elətdirirdim onu. Onu gəlib götürüb aparıblar. Qonşuya keçib oradan götürüb aparıblar. Deyir, sən eləmsən onu. Hələ ki, vəziyyətdə. Mən xəstə, köməksiz pişikləri çöldən götürüb özüm sağaldıram. Onları deyir, üç götürürsən deyir çöldən. Qoy qalsın çöldə ölsünlər də. Siz onların sağalması üçün nəsə yardım istəmişsiniz adamlardan? Bir-iki nəfərdən kömək istədim. O heyvansevərlər var idi. Mənə kömək edirdilər özləri. Onlar kömək elədilər mənə. Nə cür kömək elədilər? 5-dən 10-dan atdılar. İynəsini, dərmanını almağa, iynələri, dərmanlarını baxa yazmışdı, yəni həkim. Onlarda kömək yoxdur, qalanını özüm eləmişəm hamısını.